Siz bilirsiniz ki, ötən həftə Dəməşqdəki İran diplomatik dırnaqarası, əlbəttə ki, diplomatik binalarına havadan zərbə vuruldu. Deyilənə görə İsrailə məxsus demək, təyyarələr uzaq məsafədən zərbə vurublar. Nəticədə İranın iki üst rütbəli generalı həlak olub. Məncə orada təkcə İranın generalları, zabitləri həlak olmayıblar. Həlak olan İranın havadan müdafiə sistemidir. Məsələ ondadır ki, Dəməşqdəki, Beyrutdakı... Yəni, fiyaskoya uğrayan. Bəli, Tehrandakı bütün nüvə müəssisələri, o cümlədən dövlət müəssisələri, birinci saylı, bax bu, müəssisələr eyni standartda qorunur. Beyrutda da, Dəməşqdə də, Tehranda da. İsrailin məqsədi nə idi, hədəfi nə idi? Göstərmək ki, mən vururam. Vurdum Dəməşqdə, vura bilərəm Tehranda. Bu çox ciddi, gizli, açıq mesajdır. Yəni, mənim təyyarələrim, mənim F-22, F-35 təyyarələrim çox yüksəkliklərdən sizə amansız, cavabsız zərbələr endirə bilər. İndi İran çox şey deyə bilər. Məsələ aydındır. İranın bu qədər təriflədi Bavər 373, havadan müdafiə sistemləri və yaxud digərləri, bunların içində mən Xordad, Təlaş, 3-cü Xordad, Mersad 16, bunlar hamısı havadan müdafiə sistemləridir ki, Suriyada, Beyrutda, elə Tehran özündə də, digər şəhərlərdə də İran ərazisini düşməndən, necə deyərlər, qorumalıdırlar. Tel-Aviv sübut etdi. Mən aşsüzən etdim. Bax, bu hava məkanını çox ciddi mesajdır. İndi İrana çox çətin olacaq. Çox çətin olacaq. Bax, buna cavab vermə. Bəli, belə bir zərbələr var ki, onların mütləq cavabı verilməlidir. Və nə üçünsə cavabı Bakıda vermək istəyi. Bax, bizi təəccübləndirir. Niyə görə? Məsələ ondadır ki, cavab, əgər doğrudan ciddi istəyirlərsə, cavab versinlər İrana. Bilirsiniz, bu xəbərlər bitdiyi bir yerdə bədii filmlərin mövzuları işə yarayır. Məsələn, ondadır ki, İran haqqında çox qəşəng cəsus filmləri çəkilib. Tehran 43 bunun bariz nümunəsidir, hamımız baxmışıq. İndi bax, həmin İran haqqında çəkilən cəsus filmlərində, bax, bu havadan müdafiə sistemləri, İsrail ilə İran arasında olan cəsus qalmaqanları, döyüşləri, qladiator döyüşləri, çox gözəl öz əksini tapıb. Mən ilk növbədə Yalançı Bayraq əməliyyatı filmini bəli nümunə olaraq çəkərdim. Bir də Tehran filmini, bizim məşhur Qorxulu Tehran nağılı var idi də, kitabı var. Ona bənzər, o estetikanı götürüblər, ancaq məişət məzmununa vəzləyiblər casus oyunları ilə. Beləliklə, İsrail ilə İran arasında gedən bax, bu cəsus dramaturgiyasını bilmək istəyirsən, sən mütləq gerək bu filmlərə baxasın. Bu cür filmlərə deyirlər iterasiya. Yəni, mövcud əməliyyatlar, casus əməliyyatları əvvəlcə kino filmlərdə məşqdən çəkilir, keçirilir. İki nüsxədə film çəkilir, biri bəli kəşfiyyat məzmunudur, digəri isə geniş tamaşaçı auditoriyası üçün nəzərdə tutulur. Mən qoyuram qırağa, gəlir, bax o gizli təlim filminə. Film nədən, mövzu nədəndir? İranın çox güclü havadan müdafiə sistemi var, bunu İsrail yarmaq istəyir. Öz casuslarını göndərir Tehrana. Və Tamar Rubinyan adlı bir qadın Tehranın elektrik sistemini sıradan çıxarmalıdır və nəticədə İranın havadan müdafiə sistemi iflic vəziyyətinə düşməlidir. Məsələ ondadır ki, bu film çəkilib Afinada. Tehrana bənzər bir küçələr çəkilib. Orada bütün müəssisələr, bütün bu real əməliyyat və film əməliyyatı orada çəkilib. Əgər İran doğrudan da istəyirsə, zərbə vursun. Bax, bu düşməninə, haradakı onun havadan müdafiə sistemini təhlükə altına qoyurlar, onun maketini qururlar, onun üzərində bəli bir oyun çıxardılar, bu Dərviş Parisi necə dağıdır, bizdə orada da maket idi, burada da maket qurulur daha geniş miqyasda. Beləliklə, Afinaya zərbə vursunlar. Çünki Afinada, bax bu filmə açsaz, Wikipediyada həmin Tehran filmi haqqında məlumatları oxusaz, görəcəksiniz ki, həmin film Afinada tikilib, Afinada böyük bir şəhər tikilib, maket tikilib. Bilirsiniz, orada təkcə Tehranı canlandırmayıblar ki, orada gördük İranın havadan müdafiə sistemləri də sınaqdan keçirilib. Beləliklə,
Sepaha məsləhət görərdik ki, həmin seriala diqqətlə baxsınlar. Biz baxdıq, biz öz nəticələrimizi götürdük. Geçsinlər ora zərbə vırsınlar. Məsələ ondadır ki, İranın təkcə axı bilirsiniz necədir? O filmə baxanda görürsən ki, İran, daha doğrusu İsrail kəşfiyyatı, İsrail hərbi qüvvələri İranı hədəf alarkən oradakı zabitlərin də psixoloji durumunu nəzərə alırlar. Məsələn, orada Fəraz Kamili adlı İran kəşfiyyatının rəhbəri göstərilir. Çox gözəl onun psixoloji portreti yaradılıb, anlaşılır ki, İran üst rütbəli zabitlərini İsrail kəşfiyyatı psixoloji olaraq da öyrənir. Onların məişətini, onların həyatını öyrənir, nəticədə onların psixoloji portretini yaradır. Yəni, burada təkcə havadan müdafiə sisteminin yarılmağından söhbət gedmir. Burada İranda oturmuş bir psixoloji simaların, psixoloji komplekslərin yarılmağından söhbət gedir. Hörmətli Həmid bəy, indi yeri gəlmişkən, bu həm də savaş bir psixoloji savaş gedir hazırda və xüsusilə bütün bunları nəzərə alaraq, İran tərəfinin Ermənistanın tərəfindən işğal olunan Azərbaycan torpaqlarının azad olunması proseslərini həm də ürək ağrısı ilə izləməsinin səbəblərindən biri də müasir savaşlarda geri qalmasıdır. Yəni, misal üçün, S-300-ləri necə məhv elədik biz yerindəcə, biz digər havadan müdafiə sistemlərini necə bir gün içində sıradan çıxardıq, hansı ki, bunların dəyəri milyardlarla dollar civarında dəyərləndirilir. Deməli, müasir dünya ilə ayaqlaşmayan bir İran var. Əslində, bunda rahatlıq da həm də ondan irəli gəlir. S-300-lərə vurulan zərbə ilə İranın ürəyinə vurulan zərbə. Bəli, belə çıxır ki, 44 günlük müharibə dövründə biz ki, görürdük Rusiya istehsalı TOR, havadan müdafiə sistemləri necə sıradan çıxarılırdı, necə S-300-lər sıradan çıxarılır. Oxşar sistemlər İrandadır. Hətta deyilənə görə İranın Babər 373 və yaxud Mersat, Xordad, Təlaş havadan müdafiə sistemləri də elə Rusiya istehsalı havadan müdafiə sistemlərinin surətidir, kopyasıdır. Yəni, biz onları 44 günlük müharibə dövründə dağıtdıqca İran hiss edirdi ki, onun havadan müdafiə sistemləri zəifdir. Xatırladıram ki, 2007-ci ildə, hələ 2007-ci ildə İsrail təyyarələri meyvə bağlı bir əməliyyat həyata keçirdiblər. Suriyanın Deir-əz-Zordakı nüvə mühərrikini sıradan çıxardıblar. Nə edirlər? Yalançı görüntülər atıblar Suriya radarlarına, siz təsəvvür edin, onun ekranlarına görün necə mahirdilər. Ola bilər ki, bu dəfə də bax, oxşar əməliyyatlar həyata keçirilib Dəməşqdə. Bax, bu zərbə bir daha göstərdi ki, İran havadan müdafiə sistemi çox zəifdir. İran buna görə də çox böyük həyəcan içindədir. Bu dəfə, məsələn, 2007-ci ildə necə Suriyanın havadan müdafiə sistemini, onun atom mühərrikini qoruya bilmədi, məsələn, həmin S-300-lər və yaxud Rusiyanın verdiyi torlar indi də bəlli olur ki, onların buraxdığı, bax, bu hərbi avadanlıq da İran son dövrlərdə çox ciddi havadan müdafiə sistemləri yaratmışdı. Xatırladıram ki, İran havadan müdafiə sistemləri ordunun 4-cü növüdür. 2018-ci ildə ayrılıblar, bunların mərkəzi Xətmül-Ənbi adlı hərbi bazadadır və İran hökuməti kifayət qədər çox bunlara maliyyə ayırır. Bu ilin 15 yanvar tarixində İranı uzaq vuran bir raketi Xeybər Çəkən adında İdlib Pakistanı vurdu. Yəni İran özü müəyyən qədər, bax bu qarşı durmanın yaranmağında İranın İdlibə bir də Pakistana vurduğu zərbələr xüsusi bir başlanğıc nöqtəsi oldu, start nöqtəsi oldu ki, bax bunu görünür İsrail dözə bilmədi. Çünki həmin məsafəni vuran İran raketləri gələ bilərdilər hara? İsrail ərazisinə də. İndi bunların çoxsu sıradan... Qolan təpələrini. Bəli, qolan təpələrini gələ. Bunların çoxsu sıradan çıxarıldı. Qalır İranın bir dənə puaları, İran xüsusi puaları var, adı Kərrar. Bunların məcid raketləri var, havadan müdafiə sistemində bunlar qoşulublar. Hə, bax, bunlar dənənməyib hələ ki. Hə, ola bilər ki, növbəti zərbə ilə bu pualarla əlaqədar olsun. Mən yenə də deyirəm ki, bugün İran çox böyük təlaş içində, ancaq düşməni Bakıda axtarması. Hörmətli Həmid bəy, biraz öncə maraqlı bir ifadə işlətdiniz ki, bu həm də Tehrana bir mesajdır ki, hər an Tehranı belə vura bilərik və sizin havada müdafiə sistemləriniz bizim silahlarımızın, uçaqlarımızın qarşısını almaq qabiliyyətində, qüdrətində deyil. Xatırlayırsınız, bu ötən ildə ilə 2023-cü ildə gecə saatlarında belə bir hücum oldu strateji obyektlərə İran tərəfində.
Bu bəs bunlar nəyə həyata keçirilmişdi? Bilirsiniz necə deyim, yenə də deyirəm ki, İranın Azərbaycana olan hücumundan danışırsınız. Yox, yox, İsrailin ehtimal edildiyi həmin hücum vardı Tehrana gecə saatlarında. Bəli, bəli. Bilirsiniz necə deyim, yenə də bunları nəzərdən almaq üçün mən qayıdıram. Bilirsiniz, məlumatlar əldə azdır. Məlumatlar daha çox bədii ədəbiyyatdadır, bədii filmlərdədir. Yenə də həmin Tehran teleserialındadır. Orada göstərilir ki, İsrail kəşfiyyatı ilə İran kəşfiyyatı, daha doğrusu əks kəşfiyyatlar, birilərindən sıçan pişik oyunu oynayırlar. İranın ən üst rütbəli zabitləri İsrail kəşfiyyatına işləyir, İsrailin kəşfiyyatı da güya İranı işləyir. Növbəti addımları bir-birlərinə xəbər verilən məqsəd son hədəfdə öz zərbələrini vurmaqdır. Son zərbə də nədir? İranın havada müdafiə sisteminin sıradan çıxarılması bir, İranın nüvə ünvanlarının sıradan çıxarılması, burada çox ciddi əks kəşfiyyat oyunu gedir. Və bunun bütün dilemmasını, dramaturgiyasını bilmək istəyirsinizsə, gedin həmin kinofilmlərə baxın. Mən çox istərdim ki, həmin kinofilmlər tərcümə olsun Azərbaycan dilində göstərilsin. Bax, bizim bu verilişdən çox geniş auditoriya xəbər verə bilərlər onlar bu barədə. Özdə bu filmin müəllifləri Daniel Sırkin'dan Oded Ruskin'in, bunlar çox böyük mahir rejissorlardır və hiss olunur ki, təkcə kino rejissorluğunu yox, cəhsus rejissorluğunu da çox qəşəng bilirlər. Beləliklə, İranla İsrail arasında çox ciddi kəşfiyyat oyunları gedir. Bu, kinofilmlərdə belə təlimatlandırılır, elə bir sıdaqdan keçirilir. Və mənə elə gəlir ki, Azərbaycan mütəxəssisləri də bu filmlərə bir başqa gözlə baxmalıdırlar. Xatırladıram ki, məsələn, İranın bu Xordad adlı raketləri var idi. Onlar 2018-ci ildə Amerika pualarını vurmuşdular bu körfəz üzərində. İndi məlum oldu ki, bu raketlər heç də edə bilmədi İsrail təyyarələrinə. Vəziyyət doğrudan da çox acınacaqlı olduğuna görə İran üçün, ilk növbədə İran üçün. Onlar bax bu cür xəbərlərə girişirlər. Bizim üçün bu o qədər də təhlükəli deyil. Bu demagogiyadır. Mən yenə də deyirəm, əgər ciddi ünvan axtarırlarsa Afinanı vursunlar. Çünki bütün o təlim meydancaları o kinolarda bildirildiyi kimi Yunanistan ərazisində, ancaq Yunanistan ərazisini sözsüz ki vurmaqda İran qorxar. Çox möhkəm qorxar. Başqa bir NATO ilə birbaşa üz-üzə qalmaq deməkdir. Bəli, bu NATO. Eyni zamanda Şərqi Aralıq dənizi sahillərində yerləşən ölkələr də prosesə cəlb etməklə nəticələnə bilər ki, bu təbii ki İranın qafa tutacağı məsələ deyil. Bəli, mən elə gəlir ki, ən ciddi məsələlərdən biri ki, hardan bizə təhdid gəlir, zərbə gələ bilər. Bu, bilirsiniz də, əgər Ermənistan çıxırsa Rusiyanın cazibəsindən, onun atom projesi də çıxacaq Rusiyanın nəzarətindən, yəni Rosatomun. Yəni, Alexey Ligaçov olan böyüyü daha bir də gəlməyəcək İrəvana, oradakı o atom söhbətlərinə qatışmayacaq. Məsələn, bu yaxınlarda biz xəbər aldıq ki, Fransa, Hindistan, bu Günəş Alyansı adlı bir cəmiyyət qurubla 108 ölkə onun üzvüdür. Ancaq nə üçünsə Ermənistanın bura girməyi xəbəri, ötən ilin 16 noyabrından başlayıb, bu xəbəri indi tirajlayırlar. Ola bilər ki, bəli, Ermənistanın atom sənayesini və atom elektrik stansiyasını bu dəfə Hindistanla Fransa birgə qəyyumluğa götürsün. Xatırladıram ki, Hindistanla Fransa arasında atom sahəsində geniş əməkdaşlıq var. Yanvar ayında Macron Hindistana gedmişdi, işçi qrupu yaradıblar və bu işçi qrupunun içində sözsüz ki, elə erməni mütəxəssisləri də ola bilər. Yəni ki, qorxu bizim üçün, qorxu təkcə Tehrandan gəlmir, qorxu bizə Dehlidən də gəlir, Fransadan də gəlir. Yəni, Bakıya zərbə endirmək, Azərbaycana uzaqdan zərbə endirmək, bu haqda bəli, bəzi səfəy adamlar çox düşünürlər, ancaq mənə gəlir ki, bu həyata keçməyəcək. Bilirsiniz, kəsiri çıxmış kassaçı qızlar, bir də görürsən ki, belə oturur kədərə, bürünürlər, onların o bütün o kəsirini bir də görürsən, kimsə vermək istəyir. Ermənistan o vəziyyətdədir, kassasında çox ciddi kəsir yaranıb, elə hesab edir ki, Fransa, Avropa gəlib, onun bax bu kassadakı kəsirini ödəyəcək, ancaq inandırıcı deyil. Ancaq biz sözsüz ki, qabaqlayıcı təkliflər, tədbirlər həyata keçirməliyik. İlk növbədə İrana qarşı, ilk növbədə Avropanın bizə göstərdiyi bax bu təpkiyə
karşı bence bizim kifayet kadar güçlü havadan müdafiə sistemlerimiz var. Siz bilirsiniz ki Bakı Ermeniler raketler de atmışdılar bir neçə də. Ve biz böyle bir məharət göstererek onları havacadır. Məhv etmişdik. Havadan müdafiə sistemi Azərbaycanda gücləndirilməlidir mütləq. Bəs bu zərbələr bu cür Azərbaycanın özünü müdafiə potensialını ən azından Ermənistana yönəlik ortaya qoyması Həmid bəy İran üçün dərs olmurmu və üstəlik İran üçün həm də o məqam dərs olmurmu ki bu cür təxribat ritorikası davam etdirildikcə Azərbaycanlıların daha çox birliyinə rəvac vermiş olur. Bəli, mən o fikirdəyəm ki siz tamamilə haqlısınız. 44 günlük müharibə dövründə məhv edilmiş o havadan müdafiə sistemləri, S-300-lər, S-400-lər və yaxud torlar patladıqca İran anlayırdı ki, onun da müdafiə sistemi bir gün bax bu cür çökə bilər. Bəli, çökə bilər və İsrail bir gün də sübut etdi ki, İran havadan müdafiə sistemi olduqca zəifdir. Yəni, Bakını hədələməkdənsə geçsinlər öz havadan müdafiə sistemlərini gücləndirməklə məşğul olsunlar. Bu çox ciddi bir məsələdir. Müasir dövrdə siyasət silahların müharibəsidir. Sənin hansı silahların varsa, sənin gücün o qədərdir. İranı sübut etdilər ki, silahları, havadan müdafiə sistemləri zəifdir. Yenə də xatırladıram, bugün Suriyada həlak olan təkcə sepah generalları deyil. Eyni halda İranın havadan müdafiə sistemidir.